İkinci Qarabağ müharibəsinin tarixini həm yaxşı bilməlidir bizim gənc azərbaycanlılarımız xaricdə yaşayanlar, həm öz dostlarına bu həqiqətləri çatdırmalıdırlar. Yəni bir sözlə, xaricdə yaşayan azərbaycanlılar böyük qüvvədir və onların fəaliyyəti ölkəmiz üçün çox önəmlidir və onların fəallığı və Azərbaycan xəyiyyətlərinin çatdırılması, Azərbaycan maraqlarının müdafiə edilməsi əlbəttə ki, bizim dövlətimizi daha da gücləndirir və biz Azərbaycan dövləti olaraq öz fəaliyyətimizdə həmişə xaricdə yaşayan azərbaycanlıların yaşayışı ilə bağlı maraqlanırıq, təmaslar qururuq, dövlətlər arası münasibətlər müstəvisində bu önəmli bir amildir və mən də öz həmkarlarımla aradakı azərbaycanlılar yaşayır, o ölkələrin rəhbərləri ilə daim bu məsələyə diqqət yetirirəm.